Aleykumussalam və rəhmətullahı və bərəkətu. Qardaş soruşur ki, e, bu axır vaxtlar qəlb sərtliyinə düşər olmuşam. Elə bir vəziyyətə gəlmişəm ki, artıq çox nəsihətlərdən təsirlənə bilmirəm. Qalbimdə sərtlik və göbütlük hiss edirəm və bu məsələ ilə əlaqəli bizə qısaca tövsiyə edə bilərdiniz. E, Allahu əzza və cəlla sığınaraq dəyirəm ki bismillahir rahmanir rahim elhamdülillahi rəbbil aləmin və səlatu və salamü alə əşrafil anbiya vəl mürsəlin nəbiynə mühammədin və alə alihi və əshabihi əcməin ammə bədt soruşduğun bu məsələ qardaş bugünkü gündə çox insanların şikayət etdiyi məsələlərdən biridir. Qalbin sərtliyi, qalbin qobut qobutluğu, qalbin nəsihətlərdən təsirlənməməsi, qalbin üzülməməsi, qəlbin kövrəlməməsi, insanda hissiyyətin azalması, insanda e, rəhmətin e, yoxluğu və bu cür şeylərdən bugünkü gündə çox insanlar məhrumdurlar. Lakin elhamdülillah şəriətdə elə bir məsələ yoxdur ki, onun həlli olmasın. Bir müsəlman olaraq hər birimizə lazımdır ki, daima və hər zaman bizə lazım olan Dinimizlə ilgili nə məsələ varsa, onlar haqqında məlumat alaq, öyrənək, bilək, əməl edək və sonra insanları Allah rəzası üçün ona dəvət edək. Qalb məsələsi qardaş, İslam dinində ən önəmli məsələlərdən biridir. Qalb məsələsi bir insanın qəlbinin yumşaq olması, bir insanın qəlbində taqva olması, bir insanın qəlbində ihlasın olması, bir insanın qəlbində rəhmətin olması O insanın bu dünyada xoşbəxt bir şəxsiyyət olmağının əlamətlərindəndir. Rasulullah sallallahu alayhi və sallam hadislərə baxsaq görərik ki, daimə qəlbləng bağlı peyğəmbər sallallahu alayhi və sallam bir çox dualar edib və səhabələrini də buna yönəltdi. Məsələn, səhih hədislərdən biri peyğəmbər sallallahu alayhi və sallam dua edib ki, "Allahum mej'al fi qalbi nuran." Ey Allahım, qəlbimdə nur yarat. Qalbimi nur ilə Başka bir hadiste gelir Peygamber sallallahu aleyhi ve sellem buyurur Allahümme inni e'udhu bike min kalbin la yakşa Ey Allah'ım korkmayan kalbden sana sığınıram. Başka bir e, Peygamber sallallahu aleyhi ve sellem duasında gelir ki Allahümme nekki kalbi minel khataya kema yunakka thawbul abiyadu minel denes Ey Rabbim kirli paltarları kirli paltarları temizleyen kimi qəlbimi bütün xatalardan və günahlardan tər təmiz elə. Bu çox önəmlidir qardaşlar. Qəlb insanın həyatında ən əhəmiyyətli üzvüdür. Ona görə Məhəmməd sallallahu alayhi və sallam sahih hadisdə buyurur ki: "Ələ və inna fil casədi mudğatan idə saləhat saləhal casədu kulluhu və idə fasədat fasədal casədu kulluhu", ələ və hiyəl qəlb. Həqiqətən insan bədənində, insan cismində bir parça ət var. Əyər doğru dürüst olarsa, bütün bədən doğru dürüst olar. Əgər o fəsada uğramış olarsa, xarab olmuş olarsa, bütün bədən xarab olmuş olar. Sonra Peyğəmbər sallallahu alayhi və sallam işarət edir ki, həmin öz insanın qəlbidir. Və insanın qəlbi sağlam olduysa, insanın bütün bədən özü sağlam olur. Axirət günü də bunu bilməmiş lazımdır qardaşlar. Axirət günü də insana fayda verən onun sağlam qəlbi olacaq. Şirkdən, küfrdən, bidətdən və Allahın razı qalmadığı şeylərdən uzaq olan qəlblər qiyamət günü sahibinə fayda verəcək. Baxın Şuara surasının 88-ci 89-cu ayəsində Allah əzza vəcəllə buyurur: "Yevmə la yanfa'u malun və la banun illə man atəlləha bi qəlbin salim." O gün insana, yəni axirət günü, sorğu-sual günü, qiyamət günü insana nə malı Nəd övladı fayda verməyəcək. O gün insana fayda verən sağlam qəlb olacaq. El-Məhli deyir ki, sağlam qəlb küfrdən, şirkdən, nifaqdan və günahlardan uzaq qal uzaq qalan qəlb olacaq. Və insan bunun üçün mütləq və mütləq çalışmalıdır ki, qəlbi Allahın razı qaldığı qəlblərdən olsun. Və Allah Əzzə və Cəllanın nəzər nöqtəsi də insanda onun qəlbidir. Nəcə ki səhih hadisdə gəlməyidir. Müslimdə gələn hadisdə Peyğəmbər sallallahu alayhi və sallam buyurur: "İnəllahu la yənzuru ila əcəsamikum vəlā ila suvarikum, vəlākin yənzuru ila qulubikum." Allahu əzə vəcəllə sizin cismlərinizə baxmır. Nə də Allah sizin şəkillərinizə baxmır. Allahu əzə vəcəllə sizin qəlblərinizə baxır. Nə deməkdir cismlərinizə baxmayın? Bir insanın Arıq olması, kök olması, uzun boylu olması, qısa, qısa olması, enli kürəhli olması, zəyif olması Allah qatında bunların dəyəri yoxdur. Və yoxdur bir insanın gözəl olması, bir insanın çirkin, biri ağ, biri sarı, biri qara. Rənglərinin də Allah qatında dəyəri yoxdur. Allah qatında dəyəri olan şey insanın sağlam qelbidir. İnsanın sərt olmayan qəlbidir. İnsanın rəhimkeş və yumşaq qəlbidir. İnsanın təvazökar qəlbidir. İnsanın paq qəlbidir. Həsəddən, paxıllıqdan, çirkinlikdən uzaq olan qəlbidir insanın. İnsana fayda verən. Ona görə Allah azza və cəllə baxın qardaşlar Qurani-Kərimdə Zumar surasının 22-ci ayəsində Allah azza və cəllə sərt qəlbləri qınayır. Sərt qalb sahiblərini qınayır ki, hətta müsəlmanlar qəlbləri qəlblərini sərtləşməyə qoymasınlar. Allah عز وجل buyur: "Fawainun lilqasiyati qulubuhum min zikrillah. Ulai ka fi dalalin mubin." Kalbi Allah'ın zikrine qarşı sərt olanların vay halını. Allah'ın zikrine qarşı sərt, qalbi sərt olanların vay halını. Onlar həqiqətən azğınlıq içindədirlər. Tirmizdə hədis var İbn Ömar'dan Peyğəmbər sallallahu alayhi ve sallam buyurur ki: "La tukthiru'l-kelame bi-ğayri zikri, bi-ğayri zikrillah." Allahın zikri olmadan boşu boşuna danışılan sözləri çoxaltmayın. Və inne kəfrətəl kəlami bəğayri zikrillah qəsvətül qəlb. Allahın zikri olmadan danışılan sözlər insanın qəlbini sərtləşdirir. Və inna abədən nəs minəllahi qəlbi qasi. Allahdan ən uzaq olan insan qəlbi sərt olan insandır. Başqa bir hədisdə gəlir, ənəs ibn Məlikdən əsərdə peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, dörd şey var ki, insanın bədbəxtliyindən də Onlardan biri də bir insanın qəlbinin sərt olmasıdır. Abdullah ibn, eee, Malik ibn Dinar rahimehullah deyir ki, Malik ibn Dinar rahimehullah deyək imam Ahmed ibn Hanbalın oğlu Abdullah Zuhd kitabında rivayet elib. Deyir ki, bir insana, bir insana Allahın verdiyi ən sərt cəza onu qəlb sərtliyinə düşər etməsidir. Qəlb sərtliyi nədir qardaşlar? Qəlb sərtliyidir ki, insan nəsihətdən faydalanıb bilmir. Qəlb sərtliyi odur ki, insan nəsihət tələb etməyə vicdanı götürmür, qalbi rahatlana bilmir. Qalb sərtliyodur ki, Quranı xumağa taqətin yoxdur. Qalb sərtliyodur ki, Quran eşitməyə taqətin yoxdur. Qalb sərtliyi odur ki, kiminsə təriflənməyini, kiminsə öyğülməyini bir möminin yaxşı gününü təhammül edəməyə qəlbin hazır deyil. Qalb sərtliyi odur ki, bir yetimi görürsən, üzülmürsən. Qalb sərtliyi odur ki, bir müsəlmanın, istərsən devrət olsun, istərsən şəxsiyyəti olsun, istərsən qadın olsun, istərsən uşaq olsun, əziyyət çəkdiyini, zülmə məruz qaldığını görürsən və sən bu Bu acını qəlbində hiss etmirsən. Qəlb sərtliyi odur ki, başqalarına qarşı, başqalarının haqqına gələrkən sən peşman olmursan. Qəlb sərtliyi odur ki, insanlara zülm eləyərkən qəlbin bunu vicdanın bunun üçün sızıldan var. Qəlb sərtliyi odur ki, Allahdan qorxaraq gözündən bir damcı yaş axıda bilmirsən. Qəlb sərtliyi budur. Və bu insanın düçar olduğu ən böyük bədalardan biridir. Bunun səbəbləri çoxdur qardaşlar. Sünnədə gələn bunun səbəbləri çoxdur. El-Məhlinə sələflərdən biri deyir ki, Allah Allahdan hədisə gəldiyi kimi, Allahın zikri olmadan danışılan kələmlərin çoxalması insanın qəlbinin sərtliyinin əlamətlərindədir. Necə bayaq zikr etdim Abdullah ibn Umar radhiyallahu anı hədisində. Bugün insanlar var ki, subhanallah. Gelin dinlənən danışaq. Sələfün əqidəsindən danışaq. Sələfün mənhəcindən danışaq. Gəlin görək kim çox Quran bilir, kim neçə cüz bilir, kim neçə hədis bilir. Dini məsələlər müzakirə edək deyəndə, axirəti xatırlayaq deyəndə, cənnətdən cəhənnəminə danışanda insanlar baxırsan bezirlər. Amma futboldan danış. Bir dənə hekayə danış, bir dənə nağıl danış, bir dənə kino danış, bir dənə əfsanə danış. Etdiyin mundar hərəkətlərdən danış, saatlarla danış, nə bezmirsən, nə də baxırsan ki, sənin danışdığın, hətta yalanlar olsa belə bezmirlər. Bir oturur teatrə baxır, bir oturur kinolara baxır, biri oturur, boş-boş söhbətlərə qulaq asır, saatlar sərf eləyir. Ya bunu eləyir bezmir, ya da bu edənlərə qulaq asan insan bezmir. Bunların hamısı insanın qəlbinin sərtliyinin əlamətlərinə və insanın qəlbinin sərtləşdirən səbəblərdən biridir. Həmçinin həmçinin Əli məhəllə zikr eləyir ki, qəlbin sərtləşməsinə səbəb olan şeylərdən biri Allahın qoyduğu həddi aşmaqdır. Allaha verdiyin əhd pəymanı pozmaqdır. Yəni Allahın qoyduğu sınırı aşmaqdır. Aç Allahu Teala buyurur: "Fə bima naqdhuhum misaqahum la'annahum. La'annahum və cə'alnə qulubuhum qasiya." Onlar bizimlə bağladıqları əhd pəymanı pozdular üçün onları lənətlədik və onların qəlbini sərtləşdirdik. Maida surəsindədir ayət. Həmçinin qəlbin sərtləşmənin səbəblərindən boşu-boşuna və səbəbsiz yerə gülmək. İnsanın qəlbini qardaşlar, çox insanlar bunu hiss eləmir. Oturlar teatrə baxırlar, oturlar kinoya baxırlar, oturlar ona-muna boş-boş şeylərə baxırlar ki, gülsünlər ki, elə bir etiqadla ki, guya bunların kəfi açılacaq, qəlbləri yumuşalacaq. Xeyr. Saatla gülgünlə, gülüşün dayanandan sonra, hər dayanandan sonra görəcəksən ki, qəlbin daha da narahatdır. Rəsulullah sallallahu alayhi və sallam buyurur: Əbu Hüreyrə rəziyallahu anh hadisində "Lə tukthiru zəhək" gülməyi səbəbsiz və boşu-boş yerə yəni gülməyi çoxaltmayın. Ona görə ki, insanın qəlbini çox gülüş öldürür. Hədisi Əbu Hüreyrə rəziyallahu anh rivayet elir. Həmçinin səbəblərdən qəlbin sərtləşməyinin insan daimı şəkildə toxdurması, çox yemək yəni qısacası çox yemək, xüsusən də haram yemək. Bişr ibn el-Haris rahiməllahu deyir ki, iki xislət var ki, 2 əlamət var ki, insanın qəlbini daşa döndərir. Çox danışmaq və çox yemək. Əbu Nuaym rahmehullah bunu öz Həliyyetü'l-Auli kitabında zikr eləyir. Əhməd ibn Həmbəldən soruşurlar. İmamə Əl-Mervazi Vərq kitabında gətirir. Deyir ki, Əhməd ibn Həmbəldən soruşuram. Bir kişi əgər qəlbində yumşaqlıq taparsa, qarnı tox olduğu halda, çox yedi halda mümkündürmü? Ahməd ibn Həmamə rəhməhullahə təsəvvür eləyə bilmirəm. Yəni həm tox ola, həm də qəlbin yumşaq ola. Və həmçinin ən önəmli, yəni qəlbin sərt olmağının səbəblərindən insanın günah günahları yol verməsi. Fərq yoxdur. Gözünlə verilən, dilinlə verilən, qulaqla, əllə, ayaqla, qəlblə, nə ilə olursa olsun bir insanın günaha yol verməsi insanın qəlbinin hissiyətsiz hala gəlməyinə, daşa dönməyinə səbəbdir daşa dönməyinə səbəbdir. Peyğəmbər sallallahu alayhi ve sallam Tirmizdə gələn hədisdə, Buhureyran hədisində buyurur ki, bir mömin bir günah eləyəndə onun qəlbinə qara nöqtə düşür. Hətta o, e, o hala gətirir ki, bu qə, e, günahlar bu qəlbi, insanın qəlbi hiss etməz bir hala e, çevirir. Bu qəlb sərtliyindən qəlbin daşa dönməyinə bən ilacı necə olmalıdır? Qısa şəkildə deyirəm ki, həm özüm üçün faydalı olsun, həm də müsəlman qardaş və bacılar üçün faydalı olsun. Əgər qəlbimizdəki sərtliyi, qəlbimizdəki hissiyətsizliyi aradan qaldırmaq istəyiriksə, bu bir neçə şeyə fikir verməliyik. Birincisi, Allah Azzə və Cəllanı zikr etməkdən əsla vaz keçməməliyik. ve daima Allah Azze ve Celle'ni zikretmeye çalışmalıyız. Yolda, evde, eşikte, her da oldu, her da fırsat tapdıq, Allah Azza ve Celle'ni zikredecek. Hem kalbimizle, hem dilimizle, hem gelenimizle. Nece bacarıq Allah Azze ve Celle zikir olunmalıdır. Ona göre bir nefer gelir, Hasanul Basri rahimahullah deyir ki, Ey Hasanul Basri, sana kalbim sertliğine şikayet edirim. Mene tövsiyel. Hasanul Basri rahimahullah onu yakınlaştırır, özüne çağırır. Ona deyir ki, Gəlbinı Allahı xatırlamağa yaxınlaşdır. Yəni Allahı çox zikr et ki, qəlbindəki bu şey qalbından çıxıb atılsın. Və həmçinin gəlir ki, eee İbrahimül Xawvas Rəhiməhullah deyir ki, əsas ən pis qəlbin 5 dənə xəstəliyi var. Və bu 5 xəstəliyin ilacı və yaxud da qəlbin ən pis xəstəliyinin ilacı 5 şeydədir. Qurani Kərimi anlayaraq oxumaq və insan qarnını boş salma, boş saxlamağa çalışmaq, yəni həddindən artıq yeməmək, təcüz namazı qılmaq, səhərləri Allah'a yalvararaq dua etmək və salih təqvalı insanların oturub durmaq. Bunlardır deyə insanın qəlbini yumşaldan. Qurani-Kərimi oxumaq və insan çox yeməmək, təcüz namazını qılmağa həris olmaq, səhərlər Allah'a əlını açaraq fəcrdən sonra dua edib yalvarmaq və salih insanların yanında oturub durmaq. Həqiqətən bunların çox təsiri var əziz qardaşlarım. Həddindən artıq xüsusilə də salih insanlarla oturub durmaq məsələsində. İnsan salih insanlarla oturub duranda qalbi açılır insanın, insan paklanır, insanın sifətinə nur gəlir. Amma qeybət eləyən, günahkar, fasiq insanların yanında oturarkən insanın qalbi hər keçən gün qaralır. Hətta qəlbindəki o qaralıq insanın sifətinə vurur. Və həmçinin Allah azza və cəla baxın buyurur: "Əllazina əmənū və taṭma'innu qulūbuhum bi-zikrillāh, alā bi-zikrillāhi taṭma'innul qulūb." Ra'd Ra surəsi 28-ci ayəsi. O kəslər ki, iman edərlər, onların qəlbi Allahı zikr etməklə rahatlıq tapar. Həqiqətən qəlblərin rahatlığı Allahı zikr etməkdə deyilmi? Və bir əsərdə gəlibdi, Mursal əsərdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, insanın qəlbi dəmir paslanan kimi paslanır. Deyilər ya Rasulullah, bəs onun onu ağartmağın yolu necədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allahın kitabını oxumaq və onu çox zikr etməklədir. Həmçinin qəlb sərtliyinin ortadan qalxmağının səbəblərindən biri də insan yetimlərə, miskinlərə, imkansız insanlara əl uzatması, ən azından əlinin onların başlarına çəkməsi. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm bir kişiyə deyir ki, əgər qəlbin yumşalmağını istəyirsənsə, yetimin başını əl çək və miskin insanları yedirtgən miskin insanları, yəni kasıb insanları yedirtgən. Həmçinin qəlbin sərtliyinə yardım edən, sərtliyi ortadan qaldıran aməllərdən biri də və yaxud da səbəblərdən biri də insan ölümü çox xatırlaması. İnsan ölümü çox xatırlaması. Bir qadın gəlir, Ayşə rəziyallahu anha-nın yanına qəlbinin sərtliyinə şikayət eləyir. Ayşə rəziyallahu anha deyir ki, ölümü çox xatırla, qəlbinin saflaşdığını görəcəksən. Həmin qadın deyir ki, mən bunu etdim və onun ilacını tapdım və sonra gedir Ayşə rəziyallahu anha-ya e, təşəkkür eləyir. Sünnə də gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Əksiru zikru hadimil ləzzət." Ləzzətləri söküb atan, ləzzətləri darmadağın edən çox xatırlayın. Yəni ölümü. Həçinin qəbir sanığı ziyarət etmək də insanın qəlbinin yumşalmasına səbəbidir. Necə ki, hədisdə gəlməşdir Abu Hurayra rəziyallahu anhu hadisində, hədisi İmam Müslim rivayət eləyib. Peyğəmbər sallallahu alayhi və sallam buyurur: "Zurul qubur, fə innəha tuzəkkirukum ul-maut." Qəbər sancıqları ziyarət edin, həqiqətən o sizə ölümü xatırladır. Ona görə qardaşlar, çalışmalıyıq qəlbimizin saflaşması, qəlbimizin paklaşması, qəlbimizin yumşalması üçün şər'i vasitələrdən möhkəm tutaq. Allahu əzza və cəllədən diləyirəm ki, qəlbimizin sərtliyindən bizi qorusun və bizə yumşaq Qəlb, hissiyətli bir qəlb, sağlam bir vicdan nəsib eləsin. Bu dünyada sağlam qəlb üzrə yaşayıb, huzuruna sağlam qəlb üzünə köçmək nəsib eləsin. Allahu alem və sallallahu əleyhi və səlləm mubarek ala nəbinə Muhamməd